Salam insanlar, dostlar, bugün hansı blokdursa ondan ev düzəldəcəyik videosu çəkdik. Bəli, bu qabağımda gördüyünüz şeyə basacaq və oradan hansı blokdursa ondan yazınıza balaca bir ev düzəldəcəyik. Bəli, gəlin da başlayaq. Görə hansı blok çıxacaq, çox sevmişsəm. Hansı çıxdı? Bənövşəyə blok çıxdı, ya. Sonda, indi bənövşə blokuna özümüzə balaca bir ev düzələdik, bəli. Özümüzə balaca bir ev. Bu çox da balaca yox amma. Belə bu boylarda falan filan. Bir daha əziz dostlar, kanalıma like atıb abunə olmağı unutmayın. Arxadakı səsləri görə də özür istəyirəm. Neysə, bir yerdən qoydum. Və əziz dostlar, arxadan səsləri gəlsə, yenə deyirəm, özür istəyirəm. Neysə. Bəli. Buranı elədi. Buranın katlarını böldükdən sonra videonu davam etdirəcəyim, əziz dostlar. Əziz dostlar, katları çoxaldıq. Gəlin, indi qapının olacağı yeri. Edək. Bunun üçün əgələmək. Yaxıyım. Dedim. İndi əşyalarımızı dəyişdirdik. Bir gözəl qapı. Pəncərə. Sandıq. Bundan. Bundan. Sonra nədən? Sonra da, buradakı bu ağ blokda. Gəlin, istəyək. Qapım. Nə, birinci qoyaq. Geri araya gedik. İndi buranın. Neydi şu divarı gördüm. Kapı artık bize lazım olmadı. Çünkü burada da kapı var. Ayıp değildi. Bu blok iyiydi və gəlin, davam edək. Bir əzizdəsən, arxadakı səslərə görə öz istəyirəm, gəlin, davam edək. Və bura bitdi. İndi qapını qoyuruq, əzizdəsənlər, pəncərəni də bura yerləşdirək. Burada iki dinləsini yerləşdirdilər. Əziz dostlarım, əziz dostlarım. Bunları da yerləşdirdik. Deyisə, bunun ən üstünü düzəldək. Yəni, damı düzəldək. Gəlin, da başlayaq. Əziz dostlar, damı düzəltdikdən sonra videonu davam etdirəcəyim. Əziz dostlar, evimin damını da düzəltdim və evimin biraz havasız olduğunu, yəni işıqsız olduğunu gördüm və evimə işıq qoymağa qərar verdim. Bunu götürürük. Bunu buradan. Bunu da buradan.
İndi yataqları filanlara keçirik. Yatağı buradan başlayacağım koymağa. Ama yer altı yatak. Çok geçenek oldu. Bunun yanına kitaplık koysam. Ay. Çok geçenek oldu. Gəlin, devam edelim. Burası sandık koyacağım. Sandığın içine helalik kılıncımı koyuram. Onu helalik yazdırdım. Sonra bu düzeltme eşyasını koyacağım. Ondan sonra da yani bir de çiçeği de koyuq. Bir de geçiş. Bir tane çiçek koyaq. Aha, güzel oldu. Sonra yemeklerimi pişirelim. Hemen lazım olan bir eşya koyarak buraya. Yani pet koyarak. Biraz şekil koyaq. Aha. Bəli, əziz dostlar, evdə şəkil qoyduqdan sonra videonu davam etdirəcəyim. Əziz dostlar, evimizi şəkillərlə doldurdum və bugünkü videomuzda sana çatdırdım. Əgər belə videoların davamın gəlməsini istəyirsinizsə, kanala like edib abunə olmağı unutmayın. Sağ olun, əziz dostlar.